Forum çox həqiqətən də gözlədiyimdən də interaktiv keçir. Müzakirələr kifayət qədər çoxdur. Çox da sevindim ki, bugün mənə də iştirak etmək sözsüz ki, təklif olundu. Xüsusən də ilk panel, investisiyalarla bağlı panel, daha sonra vergi siyasəti və müasibət uçotu ilə bağlı panellərdə. Yəni, insanlar, daha çox maliyyəçilər, mühasiblər maraqlıdırlar, mövzular həqiqətən də müzakirə olunası bugün ölkə gündəmində olan müzakirələrdir və bu sahənin adamları üçün həqiqətən də maraqlı mövzular seçildiyi üçün sözsüz ki, təşkilatçılara da minnətdarlıq eləmək lazımdır. Ümid edirəm ki, həqiqətən də günün sonunda hər bir kəs forumdan nəsə əldə etmiş, nəsə öyrənmiş olacaq.